Dəyərli dostlar, xoş gördük sizləri. Bugün çox-çox təcili formada. Əşyalı, kupçalı evi satışa çıxardıram. Tam mülkiyyət sənədli ev açıqlayacağım qiymətə mümkün deyil ki olsun. Gəlin proyektlə tanış olaq. Qarşıda bu gördüyünüz qapı əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bizi dəhliz qarşılayır. Gəlin başdan vaxt itirmədən başlayaq bir-bir tanış olmağa. Qonaq otağı da gördüyünüz kimi. Demək ki, mühüm maddi əhəmiyyət kəsb etməyən əşyalar olsa da, ehtiyacı olan şəxs üçün ən azından yararlıdır. Rahatlıqla alıb kommersiya məqsədi üçün istifadə edə bilərsiniz və ya da gənc ailələr, azsaylı ailələr üçün əvəz olunmaz bir təklifdir. Tam mülkiyyət qupçalı evin ümumi qiyməti 37.500 manat. Bəli, 37.500 manat. Gəlin mətbəxi ilə, sanitar qovşağı ilə, kiçik bir həyəti ilə də tanış olub videonu yekunlaşdıraq. Demək, burada da evin sanitar qovşağıdır, aksesuarlarla təchiz olunub, ərazidə bütün kommunallar daimi və qaydasında mərkəz kanalizasiya sisteminə qoşulub. Xırdalan şəhərində yerləşir, Xəzinə Palasından yuxarı istiqamətdə yerləşir, haradasa 119 nömrəli dayanacağın sonuncu dayanacağından bir 50-60 metr məsafədə. Kiçik bir həyəti də var, kombisi var. Hazır köç yaşa bir evdir, dəyərli dostlar. Xırdalan şəhəri, qiymət 37.500 manat. Ev bundan ibarətdir. Ətraflı, yuxarıda qeyd olunan nömrə ilə əlaqə saxlayın. Sağ olun, salamat qalın.